Güclü sel İsmayıllı rayonunun Lahıç qəsəbəsinə ciddi ziyan vurdu. Lahıç İsmayıllı yolu yenidən bağlandı. Kəndlərlə əlaqə kəsildi. Bu barədə bir qədər sonra ətraflı olaraq məlumatlı olacaqsınız. Sabahınız xeyirli olsun, dəyərli tamaşaçılar. Günün ilk xəbər buraxılışı ilə studiyada Aynur Kərimlidir. Öncə anonslara nəzər salırıq. Ceyhun Bayramov ATƏT-in daimi şurasının xüsusi iclasında çıxış etdi. Nazir hansı məsələlərə toxundu? Ukrayna ordusu əks hücum zamanı böyük tikilər verib. Rusiya Müdafiə Nazirindən açıqlama. Güneydəki həmvətənlərimiz acınacaqlı durumda. Evləri dağılan insanlar 10 gündür su üzünə həsrət qalıb. Lənkəranda 87 yaşlı qadın quyuya düşdü. Faktla bağlı araşdırmalara başlanıldı. İndi isə daha ətraflı. Avstriyanın paytaxtı Viyanaya səfər edən Xarici İşlər Naziri Ceyhun Bayramov bir sıra işgüzar görüşlər keçirib. ATƏT-in daimi şurasının xüsusi iclasındakı çıxışında nazir Azərbaycanın post-münaqişə dövründəki səylərindən danışıb. Xarici İşlər Naziri Ceyhun Bayramov ATƏT-in daimi şurasının xüsusi iclasında çıxış edib. Nazir Azərbaycan və Ermənistan arasında davam edən normallaşma prosesindən söz açıb, iki tərəfli danışıqların hazırki mərhələsinə dair ölkəmizin mövqeyini səsləndirib. Ermənistanın təcavüzü nəticəsində təxminən 30 il davam edən silahlı münaqişənin başa çatması və iki ölkənin öz müstəqilliklərini bərpa etdikdən sonra ilk dəfə olaraq bir-birinin suverenliyinə, ərazi bütövlüyünə və sərhədlərinin toxunulmazlığına qarşılıqlı hörmət öhdəliyi ilə sülhün astanasında olduğu bildirilib. Münaqişə sona çatdıqdan sonra Azərbaycan xalqının uzun illər ərzində məruz qaldığı əzab-əziyyətə, məhrumiyyətlərə və dağıntılara baxmayaraq, Azərbaycan tərəfindən Ermənistanla davamlı sülhün təmin edilməsi istiqamətində fəal işin aparıldığı qeyd olunub. Ceyhun Bayramov Azərbaycan-Ermənistan normallaşma prosesi çərçivəsində iki tərəfli sülh sazişi mətni üzərində danışıqlar aparıldığını bildirib. Son bir neçə həftə ərzində Vaşinqtonda, Brüsseldə, Moskvada və Kişinevdə keçirilən danışıqların tərəflərin mövqeyini daha yaxşı anlamağa imkan yaratdığını diqqətə çatdırıb. Ölkəmizin Azərbaycanın Qarabağ bölgəsinin etnik erməni sakinlərinin bərabər hüquqlu vətəndaşlar kimi Azərbaycanın siyasi, hüquqi, iqtisadi və sosial çərçivəsinə yenidən inteqrasiyasında qərarlı olduğu vurğulanıb. Azərbaycan hökumətinin gördüyü yorulmaz səylər nəticəsində məcburi köçkün ailələrinin birinci qrupunun artıq Azərbaycanın Zəngilan rayonunun Ağalı kəndinə, Tərtə rayonunun Talış kəndlərinə və Azərbaycanın Laçın şəhərinə qayıtdığı barədə məlumat verilib. Ceyhun Bayramov bununla belə Azərbaycan ərazilərinin kütləvi şəkildə mina və digər partlayıcı maddələrlə çirklənməsinin əsas maneə və ciddi humanitar təhlükə olmaqda davam etdiyini diqqətə çatdırıb. Erməni separatizmi ilə məşğul olanlar tarixdən dərs almaq istəmir və görünür mazoxizmə meyillidirlər. Bu barədə Kalibr layihəsinin növbəti sujetində qeyd edilir. Müəllifin sözlərinə görə Prezident İlham Əliyevin amnistiya ilə bağlı açıqlaması həm Xankəndi, həm də Paşinyanın komandasında isteriyaya səbəb olub. Kaliber layihəsinin YouTube kanalında yayımlanan yeni sujet Qarabağda Rusiya sülhməramlı kontingentinin arxasında gizlənən qanunsuz erməni yaraqlılarının sərsəm açıqlamalarının onlar üçün doğuracağı acı nəticələrə həsr edilib. Müəllif Prezident İlham Əliyevin Laçında irəli sürdüyü konkret tezislərə toxunaraq vurğuluyor ki, erməni separatizmi ilə məşğul olanlar tarixdən dərs almaq istəmirlər və görünür mazoxizmə meyillidirlər. Öz növbəsində müəllif Amerika Birləşmiş Ştatlar Dövlət Departamentinin mətbuat katibi Matthew Miller'in Azərbaycan prezidentinin Qarabağdakı separatçılarla bağlı amnistiya bəyanatına da toxunub. Sujetdə qeyd olunur ki, Birləşmiş Ştatlar da Prezident İlham Əliyevin amnistiya ilə bağlı son açıqlamalarını alqışla qarşılayıb. Nədənsə bu açıqlamadan sonra separatçıların sərsəm iddiaları isteriya ilə əvəz edildi. Özü də bu isteriya təkcə Xankəndidə deyil, Paşinyanın komandasında da özünü biruzə verdi deyə müəllif qeyd edib. Ermənistan Xarici İşlər Naziri Ararat Mirzoyan Amerika Birləşmiş Ştatları Dövlət Katibinin Avropa və Avrasiya məsələləri üzrə müavini Derek Hoganla telefonla danışıb. Söhbət zamanı Azərbaycanla münasibətlərin normallaşmasını müzakirə edib. Bu barədə Ermənistan Xarici İşlər Nazirliyi məlumat yayıb. Tərəflər regional təhlükəsizlik və sabitlik ilə bağlı məsələlərdən danışıblar. Həmçinin bir neçə gün sonra Vaşinqtonda planlaşdırılan müzakirələr ərəfəsində Ermənistanla Azərbaycan arasında münasibətlərin normallaşması prosesinin əsas istiqamətləri, o cümlədən sərhədlərin delimitasiyası və sərhəd təhlükəsizliyinin təmin edilməsi, hüquq və müdafiə məsələləri barədə fikir mübadiləsi aparılıb.
Rəcəb Tayyip Erdoğan iyunun 3-də Ankarada səlahiyyətlərinin icrasına başlaması mərasiminə qatılan ölkələrə minnətdarlığını bildirib. Bunu qardaş ölkə lideri yeni formalaşan Nazirlər Kabinetinin ilk iclasından sonra xalqa müraciət edərkən deyib. Dünyanın 80-ə yaxın ölkəsindən 20 dövlət başkanı, 5 cumhurbaşkanı yardımcısı, 12 meclis başkanı, 14 başbakan, 7 başbakan yardımcısı, 20 bakan ve 6 uluslararası kuruluş temsilcisiyle 7 eski devlet ve hükümet başkanı seviyesinde üst düzey zevatı başkentimizde ağırladık. Bu vesileyle bir kez daha başta kardeşlerim olmak üzere törenimize iştirak eden tüm devlet ve hükümet başkanlarına teşekkür ediyorum. Mutlu günlerimizde olduğu gibi zor zamanlarımızda da desteklerini daima yanımızda hissettiğimiz Türkiye'nin gerçek dostlarına, ülkem ve milletim adına minnettarlığımızı ifade ediyorum. Binlerce kilometre öteden gelerek gösterdikleri bu kadirşinaslıklarını hiçbir zaman unutmayacağımızın bilinmesini istiyorum. Ukrayna silahlı qüvvələri əks hücuma başlayıb. Rusiya tərəfi də bu məlumatı təsdiqləyib. Lakin Sergey Şoyqunun sözlərinə görə əks hücum artıq uğursuzluqla nəticələnib. Ukrayna silahlı qüvvələri cəbhə boyu çoxdan vəd etdiyi əks hücuma başlayıb. Lakin heç bir istiqamətdə uğur qazana bilmədi. Bu sözləri Rusiyanın müdafiə naziri Sergey Şoyqu bildirib. O qeyd edib ki, Ukrayna ordusu son 3 gündə 3715 hərbi qulluqçusunu itirib. Həmçinin qarşı tərəfin 52 tankı, 26 zirehli döyüş maşını məhv edilib, deyən Şoyqu əlavə edib ki, iyunun 5-də Kiyev rejimi 5 briqadanın qüvvəsi ilə 7 istiqamətdə hücuma keçməyə cəhd edib. Lakin Rusiya silahlı qüvvələri bunun qarşısını alıb və Ukrayna ordusu böyük itkilər verib. Molla rejiminin soydaşlarımıza qarşı ayrı seçkiliyi davam edir. Daşqınlardan sonra onsuz da çətin vəziyyətə düşən insanlar indi də susuzluqdan əziyyət çəkirlər. 10 gündür ki onların səsinə səs verən tapılmır. Təbii fəlakətdən zərər çəkən insanlar çətin vəziyyətdə yaşayırlar. Görüntülər Güney Azərbaycandandır. Bir müddət əvvəl həmvətənlərimizin yaşadıqları ərazidə baş verən daşqınlardan sonra soydaşlarımızın durumu acınacaqlı vəziyyətə düşüb. Görüntülərdən də məlum olur ki, acımasız molla rejimi azərbaycanlıların harayını eşitmək belə istəmir. Evləri dağılan və heç bir şəraiti olmayan soydaşlarımız 10 gündür ki, su üzünə də həsrət qalıblar. Buraxılışımız davam edir. Fövqəladə Hallar Nazirliyində bəzi kadr dəyişiklikləri olub. Belə ki, general-mayor Füzuli Əsadov təqaüdə göndərilib. Onun yerinə isə general-mayor Hikmət Abbasov gətirilib. Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin rəisi, Daxili Xidmət general-mayoru Füzuli Əsədov təqaüdə göndərilib. Bununla bağlı Fövqəladə Hallar Naziri general-polkovnik Kəmaləddin Heydərov əmr imzalayıb. Əmrə əsasən Füzuli Əsədov xidmətdə olmanın son yaş həddi ilə əlaqədar təqaüdə göndərilib. Nazirin digər bir əmri ilə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğın Nəzarəti Xidmətinin rəisi, Daxili Xidmət general-mayoru Hikmət Abbasov tutduğu vəzifədən azad edilərək Dövlət Yanğından Mühafizə Xidmətinə rəis təyin edilib. Hikmət Abbasovun yerinə də təyinat olub. Belə ki, Fövqəladə Hallar Nazirliyi Dövlət Yanğın Nəzarəti Xidmətinin rəis mavini Daxili Xidmət Polkovniki Akşin Kazımov Dövlət Yanğın Nəzarəti Xidmətinə rəis təyin edilib. Lənkəranda quyuya düşən 87 yaşlı qadın xilas edilib. Qadının qızları iddia edirlər ki, anaları quyuya düşə bilməzdi. Çünki onun gözləri görmür, yerimə qabiliyyəti də zəifdir. Qızlar bu məsələdə qardaşı və onun arvadından şübhələnirlər. Yavaş, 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 yavaş.
İyunun 6-sında Lənkəranın Tütəpeşdə kəndində ahıl qadın dərinliyi təqribən 6-7 metr olan su quyusuna yıxılıb. Onun quyuda köməksiz vəziyyətdə qalması ilə bağlı Fövqəladə Hallar Nazirliyinə məlumat verilib. Xilas edicilərin köməkliyi sayəsində 87 yaşlı Arifə Cahangirova su quyusundan çıxarılaraq Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıb. Günorta saatlarında Lənkəran rayon Tütəpeşdə kənd sakini 1939-cu il təvəllüdlü Qurbanova Arifə Mövsüm qızı təbibin tabeliyində fəaliyyət göstərən Lənkəran rayon Mərkəzi Xəstəxanasının acil şöbəsinə daxil olmuşdur. Xəstəyə hipertermiya diaqnozu qoyulmuşdur. İlkin tibbi yardım xidmətləri göstərilmiş. Xəstə reanimasiya şöbəsinə yerləşdirilmişdir. Arifə Cahangirovanın quyuya necə yıxılması məlum deyil. Qadının qızları iddia edir ki, analarının gözləri zəif gördüyündən özü quyuya düşə bilməzdi. Eşitdi ki, o quyuya düşüb. Nə bilim, bəs eşitdi, amma görməmişəm. Deyə bilmərəm ki, bəs belədir. Nə bilim, işini araşdırsınlar. Quyunun üstü də örtülü idi. Dadamın evi idi, üstü də örtülü idi. Gəl araşdırsınlar ki, bu nədir? Özü düşməyib o. Özü necə düşəcək o? Gözləri görmür. Həm qocadır. Biləkənə gücünə düşür o. Qoymurlar, biz öz anasının yanına gedə bilmirik. Biz bilmirik nə olub, nə olmayıb, biz görməmişik. Dəfələrlə mana zəng eləyiblər, deyirlər ki, səni ananın nə gündədir, səni ananı döyürlər. Sən qızsan da, get də. Dedim, itkinin yanında, mən necə girə bilərəm? Həyata girə bilmirik biz, iki qardaşım. Dedi ki, sən gəlsən, bu həyata iti buraxaram sən üzrüvə. Girə bilmirik də bu həyata. Qadının oğlu isə səsləndirilən iddiaları əsassız sayır. Çox səhv iddiadır verilib. Hər halda onun üstündə də işləmək olar. Onun hər halda mən özüm də iddia qaldıraram onun üstünə lazım olsa. Harada məsələdir? Bunun eksperti var, obusi var, dövlət var. Gəlsin eksperti. Yoxlasınlar. Əgər olmasa mən onları məhkəməyə verəcəyəm 100%. Hadisənin dəqiq baş vermə səbəblərini hüquq mühafizə orqanları araşdırır. Göyçayda sakinlər 5 mərtəbəli binanın uçması təhlükəsi ilə üz-üzə qalıb. Aidiyyatı qurumsa binanın balanslarında olmadığını deyir. Belə olduqda vətəndaşlar hansı addım atmalıdır? Mövzunu əməkdaşlarımız araşdırıb izləyək. Binanın üstü acınacaqlı gündə uçur, tökülür, bu üzlüklər hamısı tökülürlər. Dam örtüyü qırıq, üzlük daşları qopub, zirzəmsi antisanitar vəziyyətdə olan bina. Söhbət Göyçay rayonu Atatürk küçəsində yerləşən 60 mənzilli 6 blokdan ibarət 10 nömrəli binadan gedir. Bina 1985-ci ildə kooperativ bina kimi tikilərək sakinlərin istifadəsinə verilib. Binada heç vaxt təmir bərpa işləri görülməyib. 300 nəfərdən artıq sakini olan bina son 5-6 ildə tamamilə yararsız vəziyyətə düşüb. Demək olar ki, binanın üstünə baxılmır. Binaya vabşe biz bura köçəndən indiyə qədər heç kəs baxmayıb. Həyətdə oynayan uşaqların başına, binanın həyətdən keçən cəmatın başına, bir külək olan kimi, yağış yağan kimi binanın əqlayları tökülür. Ya da binada bir təmir işi görmək mümkün deyil. Burada yayda mığmığalardan dayanmaq olmur. Bir də elə hesab eləyirik ki, bina hansısa bir gün uçacaq. Çünki bunun altı bir də görsünüz sudur da, belə gəlib çəkib təmizləmirlər, düzəltmirlər. Sözü gedən bina Göyçay rayon Çinar MTK-nın balansındadır. MTK-nın sədri İlqar Məhərəmlinin sözlərinə görə binanın yalnız yaşayış hissəsi, yəni ancaq mənzillər kooperativin balansına aiddir. Günlərin binamız olduqca bərbat vəziyyətdədir. Bunun geniş təmirinə, kapital təmirinə böyük ehtiyac var. Dam örtüyünün təmirinə ehtiyac var. Blokun girişlərinə böyük ehtiyac var. Bir də üzlüyün təmirinə. Bu barədə biz dəfələrlə rayon icra hakimiyyətinə əvvəllər də yazmışıq, son zamanlarda yazmışıq. Bundan sonra məsələyə aydınlıq gətirmək üçün Göyçay rayon icra hakimiyyətinə getdik. Bu binanın təmiri üçün kooperativin özü nizamnaması var, özü təmir etdirilməlidir. Lakin bu binanın acınacaqlı olması və vətəndaşların, sakinlərin problemlərlə üzləşməməsi üçün, gələcəkdə təhlükə yaranmaması üçün rayon icra hakimiyyəti tərəfindən Fövqəladə Hallar Nazirliyinə rəsmi müraciət olunmuşdur ki, həmin binanın təhlükəsizliyini təmin edilməsi üçün. Məsələ ilə bağlı daşınmaz əmlak üzrə ekspert Ramil Osmanlının fikri isə belə oldu. İcra hakimiyyəti 85-ci ildə tikilib təhvir verilmiş bina ilə bağlı hələ indi müraciət etmişik deyir. Yəni nəyi gözləyir? Bina uçmalıdır, orada bir hansısa bir tələfat baş verməlidir, ondan sonra müraciət olunmalıdır. Fövqəladə Hallar Nazirliyinə təbii ki, binanın idarə edilməsini həyata keçirən qurum idarə edən
təşkilat, yox əgər icra hakimiyyətinin balansında cari bir təşkilat, balans saxlayıcı təşkilat varsa, həmin təşkilat müraciət etməli və Fövqəladə Hallar Nazirliyi bundan sonra ekspertiza təyin edir, binadan nümunələr götürür, bir aya baxış keçirir və onun qəzalı vəziyyətdə olub-olmamasını aydınlaşdırıb rəy verir. Ümid edək ki, aidiyyatı qurumlar sakinlər üçün yaranan təhlükəli vəziyyətə müsbət yanaşır və onlar üçün yaranmış təhlükənin aradan qaldırılması üçün lazımi addımlar atılar. Güclü sel İsmayıllı rayonunun Lahıç qəsəbəsinə ciddi ziyan vurub. Sel səbəbindən İsmayıllı-Lahıç yolu bağlanıb. 12 kəndlə əlaqə kəsilib. Axşam saatlarında yağan aramsız leysan yağışlar İsmayıllıda bir sıra fəsadlara səbəb olub. Güclü sel Lahıç qəsəbəsinə ciddi ziyan vurub. Lahıç Gəndov yolunu sel aparıb. Nəticədə Lahıç qəsəbəsi də daxil olmaqla ətraf kəndlər Əhən, Müdürü, Müdürsə, Həftəsov, Brovdal da daxil olmaqla təqribən 12 kəndlə əlaqə kəsilib. Qəsəbənin qaz və elektrik təsərrüfatına ziyan dəyib. Sel qaz xətlərini sıradan çıxarıb, elektrik dirəkləri aşıb. Kəndə təbii yanacaq və elektrik enerjisinin verilişi dayandırılıb. Baş vermiş təbiət hadisəsi ilə bağlı əraziyə İsmayıllı rayon icra hakimiyyətinin başçısının Lahıç qəsəbəsi üzrə nümayəndəsi cəlb olunub. Selin vurduğu zərər hesablanır. Dəyərli tamaşaçılarımız, beləcə bu saata sizə çatdıracaqlarımız bu qədər. Siz söz növbənizdə gördüklərinizi və narahat olduğunuz məsələləri bizim qaynar xəttimizə bildirə bilərsiniz. Hər zaman yenilənən, inkişaf edən xəbərlərimizi isə Baku TV saytından, eləcə də sosial şəbəkələrdəki hesablarımızdan izləyə bilərsiniz. Günə xoş, uğurlu başlamağınız diləyilə. Sağ olun, sağlıqla qalın.